Salam, hər vaxtınız xeyirli, uğurlu olsun. Günəşin mətbəxinə xoş gəldiniz. Bugün düşbərə bişirəcəm. Düşbərənin içliyi üçün çəkilmiş qoyun ətinin üzərinə xırda doğranmış balaca bir soğan, qara istiyo, duz əlavə edib qarışdırırıq. Düşbərənin xəmri üçün yoğurma qabına un, duz, bir ədəd yumurta, su əlavə edib biraz bərk bir xəmir yoğururuq. Yoğurduğum xəmri xırda kündələrə bölürəm. Qazana ət suyunu, üzərinə duz, sarı kök əlavə edib qaynamasını gözləyirik. Xəmiri yayıb düşbərə kəsənin üzərinə əlavə edirik. Üzərinə hazırladığım ətdən xırda parçalar götürüb üzərinə əlavə edirik. Yaydığım xəmirin birinə də ətin üzərindən əlavə edirik. Üzərinə un əlavə edib, buxlovla bir-birinə yapışdırırıq.
Hazırladığım büşbərələri qaynayan ət suyunun üzərinə əlavə edib bişiririk. Düşbərə yeməyimiz hazırdır. Üzərinə göyərti əlavə edirəm. Mən göyərti keşmiş əlavə etdim. Gözəl vaxtınızı ayırıb kanalımı, videolarımı izlədiyiniz üçün hər birinizə çox təşəkkür edirəm. Çox sağ olun, Allaha əmanət olun.